İndi bu qədər gecəsi üçün deyə salamun hayə hətə matlail fajr səhərə qədər salamatlıq gecəsidir. İndi elə -el iş görə bilərsən ki, sənə mələklər salam desin. Tatənazzalu alayhimul malaika. Mələklər gəlir bir. Elə bir iş görə bilərsən, peyğəmbər sənə salam göndərsin. Bir piloda qalxdım yuxarı, elə bir iş görərsən, Allah sənə salam desin. Neynə? Son sözlərim budur. Neynə? tövbə edin. Sındırın qalbınızı. Qaldırın semayəl üzü. Deyin əstağfirullah. Mən deyirəm. Qoşul mənə. Ay indi hamız bir yerdə deyə sizlə deyirəm. Cünnə amin istighfarı çox böyükdür. Qalblər əsas olsun bir yerdə. O bəs mən uzaqdayam, siz uzaqdasınız. N olsun ki? Bir yerdə qoşulaq deyək. Əstağfirullahə hə, rəbbi və ətubuylay. Estağfirullah rabbī wa atūbu ilayh. Estağfirullah rabbī wa atūbu. Ya erhamer rāhimîn. Ayı rahimlə Allah. Sən özün düdün istighfarla elə, istighfar edələrdi ya biz. Qalbimiz də sındı ya bizim. Sən şahid sən. Hədisdə var bir nəfər ümmətimdən biri gözü dolsa hamıya rəhmləyər amma. Hoşaluğuz. Hamımız Allah indi rəhmləyir. Nə gözəl. Amma tövbə necə olur? Son sözlərim. Yaxşı tövbə eləyin. İmanla tövbə eləyin. Tövbə bir sünnətdir. Tövbə yəni peşman olub bir söz verən bir də qayıtmayacağını içiyim. 3. Tövbə budur, etdiyin pis əməllərin müqabilində yaxşı işlər görək. Bu da 3. Dilin qibət eləyibsə Bu gecə deyəsən, astagfirullah etməyəcəm. Peşman oldum. Sonra desən bir də de etməyəcəm. Sonra həmen dillə başlayırsan kimin ki qeybətini eləmisən, xoş sözlər danışmağa, budur tövbə. Biri gəldi İmam Sadiqə yaxınlaşdı. Dedi, gəlmişəm tövbə eləyim. İmam Sadiq, necə də ola biləsən? Dedi, dedi həqiqət tövbə eləmək istəsən, yoxsa elə sözlü deyirsən başqalar kimi? Dedi, yox, həqiqətən. Dedi, onda gəsənə bir söz deyim. Dedi, buyur. Dedi, oxruc mimmən təfi indiki halından çıx hər şeyi at kənara həsəd varsa at kənara riya varsa at kənara təkəbbürlük varsa at, at kənara bunu deyib qtorunun sonra baxdı İmam Sadiqə bir kəlmə halal olsun bu şəxsiyyətə xara çustum min ma ana fih halımı qoydum kənara oldum bəndə dedim mən də sənə söz verəm İmam Sadiq dedi cənnət və zaminəm qiyamət günü dedik ki öldün insan ölür bərzaxda cənnətə ya cəhənnəmə getmir Cənnət vəldim zamin. Adam bu dünyada İmamdan zəmanət alayaq, İmam zamandan zəmanət alasa indi ki bu gecədə, "A biz bir yaxşı iş görsək, tövbələsək sən zəmanət verərsən, yoxsa yox." Mənim də İmam zamandan zəmanət verər İmam deyib bu şəxs çıxdı, getdi. Bu şəxs o qədər diqqətli idi. Hətta fəqir idi hətta. Heç nə yox idi. Sahabələrdən biri deyir, "Əbu Bəsir deyirdi, bunu gördüm, bir dəfə deyə, gördüm, çox sıxılır." dünyə sıxılırsan. Dedi, imkanım yoxdur bir dənə köynək istirəm alım. Bu əynimdəki köynək vaxt var idi, bunu ilə günah eləmişəm deyənə. Hə? İndi də günahlar olub da bu köynək məni sıxır. Pulum da yoxdur başqa bir köynək alım. İstirəm təmiz olum da Allahın qabağında bəndə olum. Bütün vücudumda nə günahla bağlı, nə xatirəmdə bir şey var. İstirəm hamısını atım kənara. Əbu Bəsir deyim sənə köynək alıb verərəm nə rahat olma. Və aldı ona köynəyi verdi. Əbu Bəsir deyib bir mütəttəyə görürəm yoxdur heç kəs də yoxdu, heç kəsi də yox idi. Də gəldim evinə. Ev də bir xaraba bir ev idi. Həqiqətən abad bir yer deyildi. Də De, gəldim, gördüm yığılıb qalıb bir yerdə canım tapşırır. Sonun tapşırır. Yaxınlaşdım ona. Yaxınlaşandan sonra ona bir baxdı mənə gözlərin bir dənə açdı. Bir cümlə işlətdi. Dedi: "Əbu Bəsir." Dedi: "Bəli." Dedi: "Mələklər bürüyüb abı otağı." tutmuyana tut avobasır məliklər gəlib deyirlər ki İmam Sadiqdirsə cənnətə gedəcəksən. İndidən mənə xəbər verirlər. İmam Sadiq dediknəmillət. Zəmanət. Zəmanət. Baxın. Söz verirüsüz bu gecə içmən qarışıq günah eləmiricəyik. Söz verəydə nə olar ki? Qorxmayın vəzusi söhbət çatın yoq yoq elə deyil vallahi mümkündür billahın üçün gəl özümüzü təqallaha yalla bizi bağışla ya hər zaman rohəmə allah bizi bağışlayarsan sən hələ sən bizi saxladın oyaq qalaq ki bağışlayasan da sən bizi bağışlamaq üçün oyaq saxlamısan yarəbəlham onda allahum oz-zəna əlimizi qaldırır sən huzuruna deyirik ilah və rəbb Ələf. Allah əl ələf. Allah ələf. Allah ələf. Mən bir ki Allah oxunacaqdı duay eləcəm amma indi də fürsət düşüb istəmirəm alımdan çıxsın. İlahi ələf o günahlarımıza ki gizdin eləmişdi. Heç kəs bilmirsən, bilirsən amma. Allah ələf o günahlarımıza ki səndən bizim aramızda olan əlaqəni itirdi. İbadətin şirinliyi halımdan çıxdı gecə ibadətlərindən bizi məhrum eləyib. Quran oxumaqdan bizi məhrum eləyib. Duadan bizi məhrum eləyib. İlahi alaf. Allah alaf bağışla bizi. Ya arhamar rahim. İnşallah bu qoruyun bu halınızı siz Allah elə belə saxlayın. Mən verirəm əziz qardaşıma, o başlayır birlikdə hamımızda tələsməyin də bu gecə. Hara gedirsiz ki bundan o tərəfə hansı gecəniz var ki tələsməyun gəlin yəni, birlikdə hamımız qəlbimizi yönəldək Allah'a gözəl şəkildə bir-birikə Allah oxuyaq da bu gecə canımızla inşallah buyurun